Nizami Kino Mərkəzində Obyektiv Milli Dəyərlərin Təbliğinə Dəstək İctimai Birliği tərəfindən hazırlanan İşkəncələr Məbədi Şuşa Həbsxanası sənədli filminin ictimai müzakirəsi keçirilib. Qarabağ faciəsindən bəhs edən filmin ictimai müzakirəsində əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyasının nümayəndələri, sənədli filmdə çəkilən əsirlik və girovluqdan azad edilən şəxslər, ictimai siyasi xadimlər, qeyri-hökumət təşkilatlarının rəhbərləri və media təmsilçiləri iştirak ediblər. Şükür, ilahi məsləhətinə ki, biz azadıq. Bu bizim faciəmizdir, biz bunu unutmamalıyıq. Filmin sonunda da mən deyirəm ki, unutqanlığımız növbəti faciələrin başlanğıcıdır. Bu yaddan çıxmamalıdır. Biz unutmamalıyıq, nəinki unutmamalıyıq, həm də bütün dünya ictimaiyyətinə çatdırmalıyıq ki, bizim millətimizin, xalqın başına belə faciələr gəlib. Bu filmin həqiqətən səhifəsi mənə apardı həmin o 30 il bundan qabaq söhbətə. Yəni ki, oradakı hadisələrin çox vəhşiliklərini həm şahid olmuşam, də özüm zərər çəkmişəm. Çox şey demək olar. Ona çox insanlıqdan kənar əsir yoldaşlarımıza qarşı, mənə qarşı çox işkəncələr veriblər. Birinci də hələ mən o kameraya girəndə, o bütün o dünyasında əsir yoldaşlarım gözüm qabanda deyəndi. Onları hansı bir vəziyyətdə öldürüblər, hansı bir vəhşiliklə qətlə yetirdiklər, hamısını heç bir vaxtı yadımda çıxarda bilmərəm. Həmişə də yadımdadır. Yuxuma belə girir. Bu günlərim o torpaqlarımız azaddır, biz azadıq. Və vaxtilə məhbus kimi, əsir kimi, girov kimi qaldığımız Qarabağ torpaqlarından müstəqil yazırıq. Və biz bunu öz ordumuza, Ali Baş Komandanımıza borcluyuq ki, həqiqətən də apardığı düzgün siyasətin nəticəsində, ordumuzun müdürlüyü nəticəsində torpaqlarımız azad olundu. Qeyd edək ki, filmdə əsir və girovluqdan azad edilənlər başlarına gətirilən və şahid olduqları hadisələrlə əlaqədar dəhşətli faktları açıqlayıblar.